Salam, xoş gəltdik sizləri, əziz dostlar, hörmətli şeirsevərlər, kanalımızın dəyərli izləyiciləri və abunəçiləri. Bildiyiniz kimi, hər dəfə sizlərə yeni, maraqlı, fəlsəfi məzmunlu, zövqünüzə oxşayacaq şeirlər, qəzəllər, təmsillər yazaraq təqdim etməyə çalışıram. Ümid edirəm ki, təqdim etdiyim bu şeirlər xoşunuza gəlir, bəyənirsiniz. Əgər bu şeirlərin sizlərə az da olsa faydası toxunursa, Demək ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, hörmətli şeirsevərlər. Təqdim etdiyim bu şeirləri bəyənirsinizsə, like etməyi və kanalımızda, YouTube-da İlqarunuslu kanalımıza abunə olmağı da unutmayın. Əziz dostlar, bu dəfə sizlərə bir rəvayət təmsil təqdim etmək istəyirəm. Belə ki, məşhur rus şairi Krilovun gözəl təmsilləri var. Və bu təmsillərdə bildiyiniz kimi heyvanların dilindən yarı gerçək, yarı zarafat, daha doğrusu zarafət yana e, insanlarda, insanlar arasında baş verən bəzi problemlər göstərilir. E, sizlərə təqdim etmək istədiyim bu şeir belə adlanır Heyvanların məktəbi. Təsəvvür edin ki, heyvanlar üçün məktəb açılıb, heyvanlar da təhsilə elmə cəlb olunublar. Əziz dostlar, ümid edirəm ki, şeiri bəyənəcəksiniz və sizə qabaqcadan öz minnətdarlığımı və təşəkkürümü bildirirəm. Təmsirəvəyat belə adlanır heyvanların məktəbi. Heyvanların yox idi bir məktəbi, yaratmaq üçün elmə həvəsi, təbi məktəb olsun, qərar verdilər qəti. Heyvanlar üçün də açdılar məktəbi. Hansı heyvanın çoxdu sa hörməti, direktor olsun. Çünki var şöhrəti. Kimin işində yoxdu sa töhməti, o götürsün bu şərəfli zəhməti. Maraqlıdır heyvanların oyunu, direktor təyin etdilər qoyunu. Təmтараqla keçirdilər toyunu, qoyun da unutdu əsl soyunu. Mühafizəçi idi onun qoçəri, iki boynuz bir simişdir, bir dəri. Nə hafizəçi olan gündənbəri yeyib içib şellənirdi sərsəri. Tərbiyəti etdilər qaşqaldağı, elə et ki, sonra çıxmasın ağı. Sonra başa keçirtdilər ulağı, çox təriflədilər uzun qulağı. Tədrisi tapşırdılar bu heyvana, elə et ki, yaxşı dəs keçsin dana. Məktəb bənzəyirdi sanki zindana, şagirdlər də yığılmışdılar canam. Doşana dedilər, yığ qazet pulu, görmürsən eşqəyin, yırtılıb çulub. Müəllimlər olmuşdu əmirin qulu, çoxu yoxsul idi, yox idi pulu. Müəllimlərin əksəriyyəti faqırdı, direktorun zəhmi yaman ağırdı. Ördək elan yazdı, iclas çağırdı. Direktor iclasda xeyli bağırdı. Qaz dedi ki, elə böl ki, dərsləri heç çıxmasın, quşların da səsləri qəlləklə yayılmışdı beş hissəyə direktor imkan vermirdi kimsəyə müəllimlərdən alırdılar zəng pulu, dərnək pulu, jurnal pulu, rənc pulu pul verməyənlər üz tutdu şövbəyə dərsləri keçdi ikinci növbəyə bu məktəbdə zaman tərsə gedirdi çapeş, quzu, cücə dərsə gedirdi başmüəllimdi toyuq, ördək, bir də qağaz əvvəl oxu, sonra öyrən, sonra yaz Bax, belə idi burada əhval-halat, nə insaf qalmışdı, nə haqq, ədalət. Rüşvət artıqca artırdı rəzalət, töhmət alan da çəkmirdi xəcalət. Xoruza verdilər bir qırılmış saz, musiqi dərsinə gəlbanla bir az. Xidmətçi sərçələr yığdı dənləri, it keçirdi humanitar pənləri. Məktəbdən gəlirdi heyvan səsləri, donuz yazmışdı summativ testləri, atın kəsdiyi təbiət dərsləri, valeh edirdi dinləyən kəsləri. Tam arzaydı heyvanlar otla ətə, narazılar getdilər şikayətə. Şöhrət plastik və olmuşdu məharət, heyvanları biriyirdi cəhalət. Keçib bəzəyirdi kitabxananı, kitab üstə incidirdi dananı. Türkü bacarmırdı yazmaq, oxumaq, onun peşəsi idi torba toxumaq. Direktor təyin olan cündən qoyun, qururdu min fitnə, min hilə oyun. Heç kim söz deyə bilmirdi qoyuna, atla iti o gətirdi oyuna. Yoxdur eşşeyin donuzla arası, tökmət almışdı, təzə idi yarası. Qoyunun gözünün ağı, qarası, qumral quzusuyduf ağırbalası. Əsas daşları vermişdi camışa, camış da meylin salmışdı qamışa. Dəvər paxırlıq edirdi camışa. Vay o gündən məsəbətə qarışa. Ad günündə direktora hədiyyə, hər bayramda çiçək, konfet, hədiyyə. Yox deyən yox, hə deyən çox. Nə deyə? Hey dedilər, bu məktəbə bədiyə. Burda otaqların yamandır halı dərestullarla dolodur zalı rəfləri toz basıb çirklənib xalı bitmədi söhbətin gələcək dalı çəkilmirdi bu məktəbin havası bir gün düşdü müəllimlərin davası yumruq təpik fırlatdılar havaya bu iş keçdi əlbəyəhə davaya bir-birini söyüb təhqir etdilər axırçı işin sonuna yetdilər Məktəbin adına biabr etdilər, direktordan şikayətə getdilər. Hama yığıldı səs küyə, haraya, baxmadılar nə ağa, nə qaraya. Yaltaqlar da tez düşdülər araya, su səpmək üçün alovlanan yaraya. Yatırmaq üçün burdakı ədavəti yoxlamaq qəbul etdi bu dəvəti. Soxalmışdı direktorun sərvəti, rüşvət verib işi bağladı qəti. Verdilər qoyuna adi tökməti, bununla bitdi heyvanların söhbəti. İtmədi qoyunun adı, hürməti, belə məktəb heç görməmisiz qəti. Diqqət edin siz təmsilin sonuna, dəymədilər qoyunun yun donuna. Şair bəstdir bir də təmsil yazma sən, haqqdan dönüb haqq yolunu azma sən. İlqar, demə sözü tərsə qanana, vicdanını itirib, haqqı danana, vəzifədə özün Allah sanana, ibrət olson bu heyvanlar məktəbi. Çox sağ olun əziz dostlar, hörmətli şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri və abunəçiləri, minnətdaram, təşəkkür edirəm dinlədiyiniz üçün. Əziz dostlar, kanalımıza abunə olmağı da unutmayın. Çox sağ olun.